Türkiyədə helikopter qəzaya uğrayıb. Türkiyə kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, qəzada 9 nəfər hərbçi şəhid olub, 4 nəfər isə yaralanıb. Hadisə Bitlisin Tatvan kəndində baş verib. Hadisə yerinə təcili tibbi yardım maşınları cəlb edilib. Qeyd edək ki, Bingöl'dən Türkiyə saatı ilə 13:55-də havaya qalxan helikopterlə əlaqə 14:25-də kəsilib. Məsələ ilə bağlı Türkiyə Milli Müdafiə Nazirliyindən verilən məlumata görə helikopterin axtarışı üçün pilotsuz uçuş aparatları, CN-235 təyyarəsi və başqa bir helikopter cəlb olunub.